mana gönderilen mektup ne məqsədlə yazılıb? Elə bir uşaq mektubudur. Yazıbdı ki, bir qaşqına bir dəfə öy verilir, sonra öy verilmir. Gör bu, Bakı baş yekin, mavinin sözüdür. Mən ana harayı çəkirəm, mana kömək versinlər. Mən iki ayağımdan zəlil bir ailənin içində bir oğul ailəni yığıb başına məni çölə içəri qucağında aparır gətirir. Kanalımıza müraciət edən Ağdam rayonundan məcburi köçkün Mahir Cəfərov bildirir ki, Təzəkənd qəsəbəsində yerləşən evi əlindən alınaraq Tural adlı şəxsə verilib. Hal-hazırda isə o kirayədə yaşayır. 2017-ci ildə dekabr ayının 17-sində ailə müqayisəsinə görə məhkəmədə olduğum vaxtı mənim Dörd Yol qəsəbəsində yerləşən Təzəkənd qəsəbəsində 88 nömrəli evi mənim əlimdən alıb Tural adlı şəxsə verildi. Mənim əlimdən Samir Paşayev, Arzu birinci Mavir, Abdullayev Vali, bir də Yekun müdürü, bir də başçı mənim əlimdən alıb məni çöldə qoyur. Xahiş edirəm, cənab prezidentdən mənə köməkli eləsin. Kirada yaşayıram. İcra hakimiyyəti ilə Arzu xanımın mənə verdiyi kağızdır. Məni alladıblar ki, 3 günə evi boşaldıb qaytarıb özünə. Hələ də 3 gündən önce 1 il 8 ay keçir. 1 il 4 ay. Mən qalmışam çöldə. Xahiş edirəm, mənə kömək edin. Şəxsən mənim gücüm çatmır. Kimə də məktub göndərdim. İndiyənə kimi bir 50 dənə bəlkə də məktub yazmışam. Heç birinin cavabı gəlmir. Samir, Vali, Arzu, bir də başçı. Kəsiblər məktubun qabağı. Mənim də imkanım yoxdur ki, gedib başqa yerdə salam. Ancaq gücüm Ağdam poçtuna çatır. Ağdam poçtuna da imkan vermirlər. Xahiş edirəm, mənə kömək edin. Mana göndərilən məktub nə məqsədlə yazılıb? Elə bir uşaq məktubudur. Yazıbdı ki, bir qaşqına bir dəfə öy verilir, sonra öy verilmir. Gör bu, Bakı baş yekin, mavinin sözüdür. Mənim əlaqədə bir heyl ona yalvarıq, gəl. Gəl bir nəzər salın da görün nətərdir. Nə olar? Şikayətçinin anası, ölkə başçısı İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyevaya səslənir. O, bu məsələnin həll olunmasını və evinin alınıb yenidən özünə qaytarılmasını xahiş edir. Xahiş edirəm İlham Əliyevdən, Mehriban xanımdan, Röyşən bəydən, Jekin böyüyü, uşaq olmaqla döyüm, məni müdafiə eləsinlər. Mənim oğlum mənim cümlə boynum qatlayıb qalıb. Bu kirələrdən mən hər ay 200 manat pul verirəm. Mənim özüm 75-dən 84-ə qədər kənd deputat olmuşam. Heydər Əliyevlə mən Ağdam 6 nömrəli məktəbdə qabaq məhsul bayramlarında bir yerdə olmuşam. Mən mülhaz elə, məni nəzərə al. Mən işləmişəm, çalışmışam. Mən indi gəlib burada, mənim övü əlindən alandan sonra mənə ozan söz olmasın, yetim uşağın təpəsinə vuran kimi gör nə tər vaxt gəlibsə, qurban olun sizə. Siz dura-dura mənim kimi acizləri, mənim kimi kasıbları pul dərdindən təpəmə döyürlər. Samir məndən 200 manat pul istədi, verməyə gücüm çatmadı, ağladım. Axırda mənim övü əlimdən aldı, arzu ilə birləşdi, övü əlimdən aldı, verdi Turala. Xahiş edirəm, bunu nəzərə alın. Mən adamın biri pulsuz olar, biri pullu olar. Bizə bir yerdən bir dənə nümayəndə gəlib bizə baxmır. Şəxsən mənim anam invalidir. Mən onu qucağımda hədirəm. Xahiş edirəm İlham Əliyevdən,
Mehriban xanıma, vitse prezidentdən xahiş edirəm ki, mənim bu şikayətimi qəbul edəsiniz. Xahiş edirəm, məni burada pulların əlindən alasınız, mənim evimi geri qaytarasınız. Vali ilə Samir bizə gün güzaran vermir. Məni gəlib kiradan da çıxardır. Kiradan da məcbur edin. Xahiş edirəm, mahkum edin.